qaydası yox. Əvəzliyin bəzi strukturalarına bu gün baxmaq istəyirəm. Diqqətli olmaq lazımdır nə də. Ay Allah, ya Allah, getdik. İndi əvəzlikdə əsas məsələ nədir? 1-ci dəfə. Bizdə bəzi əvəzliklər varmızdır. Yiyəli əvəzliyi. Yəni my, your, his, her və s. var bizdə şəxs əvəzliyi. I, you, he, she, it. Var bizde obyekt əvəzliyi. Me, you, him, her, us. Var bizde müstəqil əvəzliklər. Müstəqil əvəzliklə mine, yours, his, estilər. Var bizdə qaydış əvəzliyi, selflər. Myself, yourself. Bir də var işarə əvəzlikləri, z, zət və s. Əsasən bu istiqamət yönündə danışmaq istəyirəm mən. E, çünki əvəzliklərdə problem çox olur. Ona görə. Gəldik birinci, həmişə əgər testlərdə gördüzsə əvəzliklər qarışıqdırsa bu əvəzliklər həmişə birinci çaşın Ardıcılıq verdiyim kimi birinci yiyəliyə vəznin yoxlayın. İkinci şəxsə vəznin yoxluğunu, üçüncü obyekt. Olmadı hə, sonra növbəti bu üçdənə yoxlaya bilərsiz. Gəlin birinci yiyəlik əvəzliklərini necə yoxlayırıq? Tutalım. Həmişə yiyəlik əvəzlinin yoxlanıb birinci nöqtələrdən sonraya baxın. Əgər nöqtələrdən sonra isim gəlibsə, isimlə işlənən əvəzliklər ya bu işarə əvəzliyidir, ya da yəli əvəzliklərdir. Yəni başqa əvəzliklər, yəni bu saydığım əvəzliklərdən. Bu əvəzliklərdən başqa bunlar işlənmirlər isimlə. İndi mən də deyirəm ki, nöqtələrdən sonra gördüm ki, isim gəlib, bilki obyekt deyil, şəxs əvəzliyi, zat deyil. Deməli bu ya yeyəri iyyəlik əvəzliyidir, isim gəlirsə, ya bu işarə əvəzliyidir. Bu əvəzliyi saydığım bu 5 dənə, 6 əvəzli, dənə əvəzlinin içindən. İyyəlik əvəzliyi sadəcə isim istəyir, cəmdir, təkdir, sayılan, sayımaz fərq etmir. Amə işarəvəziində cəm təkin fərqi var. Əgər özündən sonra isim təkdə gələrsə, təkdə gələn isimdən this işlənir ya da that işlənir. Yox, əgər isim cəmdə gəlirsə, özündən sonra gələn söz ya thisdir ya da thosedur. İndi this e, buqda deyə bilərəm, məsələn. Zətd buqda deyə bilərəm. İndi uşaq fikirləşir ki, isim birdən tək oldu nöqtələrindən sonra, cavabda z ist oldu, zət oldu. Mən indi hansını seçim? Bu zaman yaxın, uzaq məsafəyə diqqət eləyəcəyik. Diqqətli olun. Əgər cümləmizdə zəyə, orada, ova zəyə, bax lap orada, yəni uzaq məsafə bildirən, məsələn, mən yerdəyəm, tutan məndir damın üstündə digər kəmtdə ya illər keçmişə aid bir il versə min keçmişə aid il məsəl 1800-cü illər bunlar artıq nədir uzaq məsafədir uzaq məsafə olanda təkdə zətlə cəbdəz olsu işlədir yox yaxın məsafə yəni hiə over here ya indiki zamandan danışır və ya yaxın gələcəkdən danışırsa gələcək və ya indiki zamandan danışırsa bu zaman təkdə zis cəmdə zis işlənir. Yəni işarəvəzliyin özkəlikləri çox asandır. İşarəvəzliyi birinci deyir ki, ismə bax. İsim təkdir yoxsa cəmdir? Təkcəmə görə rahatdır tapmaq. Təkdə zislə zət qoyacaqsan, cəmdə zislə zos qoyacaqsan. Hardadır bu? Burada. Yox, əgər birdən birə nöqtələrdən sonra isim tək və ya cəm gələndə ikisi arasında ilişəndə, bunda mütləq ki, nəyə baxacaqsan? Həmin bu isimlərin Eə uzaq cümlədə işarəyə baxacaqsınız. Yaxın məsafədi yoxsu uzaq məsafədir? Uzaq məsafə e, nə? Dədim ki, bir Z-yə sözən çox verilir. Ordan ova Z-dən tutmaq olur. Bir də istərsəm e, keçmişə aid il verəndə bilirsən ki, uzaq məsafəz olsun göstərirsən. Sonra yəliyəvəzi isə heç. Yəliyəvəzi nöqtələrdən sonra isim gördünsə, işarə əvəzinə yoxsa 100% yəliyəvəziyini qoyursan. Bak gördüz ki, ikinci etap. Nöftələrdən sonra isim yoxdursa, uş isim yoxdursa, nə endirik? Biz avtomatik yəliyəvəziilərini atırıq. Çünki isim yoxsa yəliyəvəzi gəlməz. Bəs ikinci hansı əvəziyi yoxlayırıq? Bu zaman şəxs əvəzini yoxlayırıq. Şəxs əvəzi deyir ki, mən cümlədə mübtəda vəzifəsində gəlirəm. Yəni cümlənin mübtədası olmayacaq. Mübtədadan da sonra ingilistində nə gəlir? Birbaşa xəbər gəlir. Və sən bu xəbərə görə birbaşa nə edəcəksən? Şəxs əvəziyə qoyacaxsan aydan yuldan. Məsələn nöqtələrdən sonra gəlir əm. Həsən tutursan ki, tubinin formaları zətn xəbərdir. Ayda da nə olur? Əm olur. Amma diqqət eləyin. Əgər məndə desə ki, Ali and I nöqtə nöqtə qoysa, çaşıb ay gönəndə əm qoymayın. Baxın, görürsüz ki, tək ay olanda bir nəfər mübtəda varsa, o da aydırsa əm qoyurlar. Amma mübtədadadı məndən başqa başqa adam da varsa, o artıq təklikdə mən demək deyil. Artıq əli və mən bu artıq ikisi bir yerdə bir sayılır, bir sayılır. Birdə də əm yox olur. Bax buna diqqət eləyin. Hər il 9-ları xüsusilə bunu sallılar, diqqətli olun. İkinci şəxs əvəzliyini yoxlayır. Yəni nöqtərdən su xəbər. Xəbər əmizə tubi şəkində də gələ bilər, birbaşa da fel şəkində gələ bilər. Məsələn goes gələr. Sən də görsən ki, birbaşa xəbər gəlir. Xəbər gəlsə sənə nə lazımdır? Hə, sən deyirsən ki, burada mənə şəxs əvəzi lazımdı. Cümlə nöqtələrindən sonra xəbər gəlir. Bir də xəbərdə s olanda ru tutursan ki, bu yahidir, ya şeydir, ya, ya da itdir ki, f ilə s artırıb. Əgər şəxs əvəzi yəni nöqtələrdən sonra xəbər də yoxdursa, deməli avtomatik olaraq qıvva olaraq şəxs əvəzlikləri də burdan işdən düşür. Şəxs əvəzliyi getsə, 4-cü mərhələyə baxırıq, obyekt əvəzliyinə. Obyekt əvəzi nədir? Məndə dir nöqtələrindən sonra yox, nöqtələrdən əvvələ baxırsan. Əgər nöqtələrdən sonra preposition və ya həm də fel gələrsə, fel. O artıq məndə obyekt əvəzi idi. Məsələn, for nöqtə nöqtə qoyub deyirəm ki, əgər nöqtələrdən qaba for preposition gəlirsə, amma təbii ki, 1-ci, 2-ci mərhələni yoxlamaqla nöqtələrdən sonra isim gəlir, gəlmir. Bunların hamısını yoxlamaqla 3-cü mərhələdə gördünüz ki, for gəlir, preposition gəlir, deməli obyektə gəlməlidir. Məsələn, for me. Bura qədər sual ola varmı? <laughs> sual ola varmı? <laughs> Ay Allah. <laughs> Hamı oldu <laughs> okay. aydın oldumu? Animals. Okay. İndi bu hissə aydın olduysa, mən bu hissəni silim onda. A, bəlkə də de cibirdə dediyim kimi Cibel'den iyiymiş e. Ba deyirsiz olmaz. Ba çıxartmışam Cibel'i. Dedim donma yoktu Atmır da. Ola bilər ki güclüdür. Naşıq. O zaman atır proqramla. <laughs> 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 Okey. İndi bu hissedən deyirəm. Bu hissedən hələ pozmuram. İndi yaxşı, nöqtələrdən sonra obyekt əvəzliyiydi. Gördük ki, qabağında preposition yoxdur, feldə yoxdur. Deməli obyekt də deyil. Deməli obyektdir. Şəxs yəliyi yoxladım. Heç bir əvəzlik olmadı. İndi müstəqil əvəzliklər haçan olur və qayıdış əvəzlikləri haçan olur? Təbii ki, əgər gördüz ki, yiyəlik deyil, şəxs deyil, obyektdə isə 100% variant olaraq müstəqil var. Müstəqil əvəzliklər qalır. Müstəqil əvəzliklərin elə də böyük bir xüsusiyyəti yoxdur. Müstəqil əvəzlikləri adətən tərcümə ilə tapırsan ki, məsələn deyir ki, this book, eh, this is my book. Bu mənim kitabımdır. Sonra da deyir ki, where is nöqtə nöqtə. Yaxşı, bu mənim kitabımda, bəs sənin kiyardadır. Uşa görsən ki, əgər deyir əvvəldə hansısa bir əşyadan danışılıbsa, ikinci dəfə adını çəkmək istəmirsə, bu dəqiqə, bu dəfə uşa artıq nə olur? Müstəqil əvəzliklər olur. Elə belə bizim dildə deyir ki, Ə, bizim dildə belə tərcümə olur. Bu mənim kitabımdır, bəs səninki hardadır? Artıq səninki deyəndə o avtomatik başa düşür ki, o kitab mənasında nəzərdə tutulur. Yəni bu əvəzin o qədər də güclü bir məsəl qanunu yoxdur. Ə, adətən elə 3 dənə əvəzliyi yoxlayırsan, yəni şəxs, obyekt. Onlar olmayanda qoysa müstəqil boynuna. Ə, burada da əksərən tərcümədən tutmaq olur ki, mənimki, de, səninki, de. Burada artıq ə, cümlədəki şəxsdən mənaa diqqət etmək lazımdır. Ən önəmli əvəzliyimiz bax bu qaydışa bəzi idi apasla əvəzliklər bu sərlərdir. 1-ci diqqətinizi sərlərin yazılışına. Sərlərin yazılışında bəzən o qədər belə kobud sərlərə yol verilir ki. Məsələn Ə, e, təkdə olanda myself olur. Yəni əməli başda self olur. Amma cəmdə olanda, uşaqlar, keçən dəfə testdə təsəvvür burda səhv eləmişdilər. Əgər cəmdə olarsa selves olur. Götürüb keçən dəfə testdə zəm səhv vermişdilər. Uşaq et baxmamışdı ki, zəm cəmdir, cəmdə self olması söz olar. Yəni bu qədər belə kobud axmaq səhvlər olunur. Səhflərin birinci özəlliyi odur ki, səhflər birinci əmr cümlələrində işlənir. Əmr cümləsi nədir? Gördünüz ki, cümlə fel ilə başlasa, ya da don't üstəgəl fel ilə başdasa, yəni siz deyəcəksiniz, bu nədir? Əmirdir. Məsələn, deyir ki, take it. Ya da deyəcək, don't take it. Normalda biz ingilis dilində normal cümlələr mübtəda xəbər ilə başlayır. Amma əmr cümləsi bu mübtəda xəbər quruluşundan kənara çıxır. Əmr cümləsində mübtəda olmur. Mübtəda həmişə yönələn şəxs sən olur, siz olursunuz. Yəni ona görə çox mübtəda verilmir. Bir şey elə deyəndə fel ilə başlayır, bir şey eləmə deyəndə dondu ilə gəl felindən başlayır. Məsələn deyir ki, e, sonra e, bəzən belə bir şey uşaqlar səh salırlar. Yazır ki, children, vergül, do your homework. Homework və nöqtə nə qədər. Uşaq baxır ki, e, cümlədə duvar Amə burada children var. Fikirləşir ki, bu children mübtədadır, doda xəbərdir. Amma uşaq diqqət eləmir ki, burada children sözündən sonra vergül var. Heç vaq e, e, ingilis dili olmur, hansı dil olur olsun, mübtədadan sonra vergül qoymaqla qoymazlar. Əgər vergül qoyulubsa, bu o deməkdir ki, mübtəda yox, bu xitabdır. Yəni müraciət olunan obyektdir, şəxsdir, xitabdır. Əgər xitabdırsa, deməli bu nə deyir? Ə e, bu xitab dursa, e, şeydün cümləsi deyil. Yəni normal nəqli cümlə deyil. Bu əmr cümləsidir. Hardan bildim əmirdir? Çünki indi hər xitab olan cümlə odurmeyn deyil, əmr cümləsidir. Amma xitabı kənara qoydum ki, mübtədana səhv salmayım. Indi xitabı çıxarsam cümlədə bir məna dəyişikliyi olmadığını görə baxıram, cümlə nə ilə başlayır? Feil ilə başlayır. Əgər cümlə feil ilə başlayırsa, deməli əmirdir. Əmr cümləsində uşaqlar 2 dənə əvəzliklə danışırıq. Ya sən ora yolsaq qoymalısan. Ya sen ora yo selves qoymalısan. Yəni heç vaxt ola bilməz ki, əmr cümləsində himself, herself, itself bunlar olsun. Ya yo self olur, ya da yosuz olur. İni, yourself yourself yəni əmr cümləsində yo self midir, yoselvesdirmi? Yəni bunlarda fərqi tutmaq üçün mütləq burada xitaba baxmaq lazımdır. Əgər children xitab cəmdə olan bir şeydirsə, onda mən nə edirəm? xitabla bunu uyğunlaşdırıram, bunun da cəmini götürürəm. Yoxsa e bu təkdə olarsa, deməli xitabla uyğunlaşdırıram, səlfə də təkdə qoyuram. Deməli əmr cümləsində ya yol səf olur, ya yol səvz olur. Bunlar arasında ikisini də qoya bilərsən, amma ikisi arasında seçim qoyulsa, mütləq şəkildə xitaba diqqət etmək lazımdır. Xitabın tək ilə cəmi ilə bu mütləq şəkildə uyğunlaşır. Yeganə olaraq istisna Let sözüdür ki, let's ifadəsidir ki, feillə başlayır, yəni let feildir. Əmr formasıdır, amma orada a vasalımız olur. Niyə görə a vasalımız olur? Çünki burada let as var. Letdən sonra as gəlir. As da bizə aid olduğuna görə a vasalımız olur. Bu 1-ci forması. Yəni feillər 1-ci harbə işləndi, dediyim kimi əmr cümlələr harbə işləndi. Buna diqqətinizə çatdırım. Yəni buna diqqətli olun. Aydın oldu məmur cümləsinin qaydası? Aydın oldu, məllim. OK. İndi əmr cümləsindən başqa səflərin bir dənə ki detalı var deyəcəm sizə. Çalışacağam sadə şəkildə deyim, hamıda başa düşsün. İkinci qaydası nədir? Adətən diqqət eləyəndə görsünüz ki, sözün cümlənizdə əgər not only nöqtə nöqtə but also ifadəsi varsa bilin ki not only-dən sonra həmişə selflər gəlir həmişə həmişə burada self gəlir but also-dan bu tərəfdən sonra isə həmişə yəliyəvəzi gəlir əsas yəliyəvəzi önəmli deyil bilin ki not only but also ifadəsi sizin cümlənizdə varsa və sizdən əvəzliyi istəyirsə Avtomatik ol not only'dan sonra adeten self olur. Mesela diyelim ki, he loves not only na, na, but also but also uh, he loves not only e, demeli but also na, na, character. bright character İndi deyir ki, o təkcə e, özünü deyil, yəni gəlinin özünü deyil, həmçində gəlinin xarakterini bəyənir. Mən də deyirəm ki, not ondan sonra burada əsas söhbət kimdən gedir? Bright-dan, gəlinnə. Gəlinlə söhbət getdiyinə görə gəlinin özü notonlu dan sonra self qoyulur, gəlin də qadın cinsi olduğuna görə her self veriləcək. Notonlu her self. But bride's character. Bir bu ifadəni yadda saxlayın, yəni burada selflər olur. Üçüncü də əgər görürsüz ki, bu ifadə də yoxdursa, əksərən mübtəda nədirsə mübtədanın uyğunlaşacaq. Məsələn, mübtəda a idirsə, san gətirin muzov qoyacaqsınız uyğunlaşdıracaqsan. Mübtəda bax keçən yox obrelin uşaqları, keçən uşaqları burada sınaqlarda səf eləyirdilər. Məsələn yazım avo sistə. Sənə indi deyir ki, uyğunlaşdır selfləri. Uşaq təəssüf ki, avanı burada görür, gətirib burada avasavs qoyur. Amma olmaz. Bizdə mübtəda ilə uyğunlaşır. Bizim mübtədamız boş alva deyil axı, avo istədi. Uşaqlar heç vaxt selflər Yəni avazina uyğunlaşmazlar. Ümumiyyətlə e, sərlər şahs avazina uyğunlaşırlar. Sərin də albasistə nədir bir yerdə götürülüb. Bizim bacımız. Bizim bacımız mübtəda olaraq biz onu əvəz eləsək, hey, qadın cinsində bir nəfər də şiydi. Şiyyə görə də avtomatik nə olmalıdı? Həlsə olmalıdı. Çaşıb e, ismin qabağında yo, mayzad görəndə çaşıb maysav Yosif qoymayın. Siz əsas baxın yəlikdən sonra gələn ismə. Əgər aula sisters deyirəm indi yazıram aula sisters indi əgər yəli əvəzliyinə gəldim deyirəm sərlər uyğunlaşmır baxırsan sisters sözünə əgər təkdədirsə qadın cinsidir hasəf qoyulur əgər yox gördüz ki söz cəmdədirsə cəmdə olar hər bir söz bizdən ingilis dilində z-dir z-yə görə də avtomatik olaraq zəmsarımızdır ingilis dilində uşaqlar e, kişi qadın cinsi və ya canlı cansız da yəni it cinsi Söz ancaq təkdə olanda eşə yarayır. Söz cəmdədirsə heç İngilislər baxmaz ki, o qadın cinsindədir, yoxsa kişi cinsində, canlıdır, cansızdır. Hər şey İngilistində cəmdə zeydir. Yox, əgər yox, söz təkdədirsə, hə, onda baxar ki, bu qadın cinsidir, kişi cinsidir, nədir. Aydındırmı? Bu da sərlərinə böyüzəl cəhətləridir. Nə, nə soruşum? Buyur. Orda hilal notolı batolsa yazın sizə. Onu passivə çevirəndə e, xəbər ar oldu olacaq da. Nə olacaq? Ar olacaq da, yəni. Notolı batolsuda xəbər ar olmur. Notolı batolsuda həmişə xəbər e, ikinci sözlə uzlaşır. Batolsodan sonrakı. Nayza ordu, Aiza ordu notolı batolsudu. Həmişə ikinci sözlə xəbəri uzlaşdırır. Yəni e, boss and həmişə xəbəri cəm də istəyir. Bir də as well as, say şey var idi, as well as yanaşı, bundan Hı -hı. əlavə. O isə həmişə xəbər isə həmişə as well as-dan qabaq gələn söznə uzlaşır. Bunu bir mənalı şəkildə Hı -hı. yadda saxlayın. Məsələn, baxın, gəlin burada yazım. Məsələn, nizer eləmas. Yox, nizanor. O 2 dənəllər var, ayzer.or. E, Sonra not only nökta nöktə bat olso sonra var boz nöktə nöktə and nöktə nöktə bir də nöktə nöktə as well as nöqtə nöqtə. Bu ikili əvəzliklər ki var, as well as onların məna cəhətə uyğunlaşır. Yadımızda saxlayırıq. Bax, najza nordu, aiza ordu notonlu bat olsunudur. Bu üçünün özəl cəhəti odur ki, həmişə xəbəri gətirib hansısa zəmtəkdə cəmdə qoymaq istəsəsəz, heç vaxt birinci ifadəyə baxmayın. Norddan ordan və but alsodan sonra gələn isimlə uyğunlaşdıracaqdır. Tək olsa tək, cəm olsa cəm. Bu tərəfdəki ismə baxmırıq. Bo sendin, si burasında tək olsun, cəm olsun, həmişə xəbər cəmdir orada. Heç vaxt bo boz əddi xəbər tək olmur. Amma as well as də isə burada da söz gəlir, burada da söz gəlir. Amma xəbər isə as well as-da həmişə as well as-dan əvvəlki söznə uyğunlaşır. Həmişə. Bilirsən niyə? Çünki as well as nə demə idi? Bununla yanaşı Bununla yanaşı deyəndə nə ilə yanaşı? Əsas ideyə qabaqdakı söz olur. Məsələn deyir ki, uşaqlarla yanaşı Aysel də gəlmişdi. Uşaqlarla yanaşı uzaqda gələn adam, əsas ideyə gələn kimdir? O vurğulamaq istəyir uşaqları. Bununla yanaşı Aysel də gəlmişdi. Aysel qalır orada elə bir qış düş mandalın dış qapısında. Yəni əlavə bir şəxs kimi asdadka adam kimi onu ora salır. Ona görə əzvləz deyir ki, əsas ideya əvvəldə gələn ideyadır. Aydındı mı? Bəli, çoxsa. Tamam. Burda aydın olmayan bir yer var mı? İndi gəlirik sualımıza bir dənə baxırıq. Sualımıza baxanda burda selflərdir. Fikir verin. Görürsüz, hamısı nədir? Selflərdir. İndi e selflərin görəy hansı növüdür? 1-ci baxaq, yəni əmr növüdürmü? Yəni cümlə əmirdirmi? Baxıram, görürəm yox, cümlə mübtədası da var, xəbəri də var. Deməli əmr cümləsi deyil. Əmr cümləsi desə, 2-ci qaydamız nə idi? Baxırdıq, notonlu bat olsa varmı cümləmizdə? Yox, görürəm o da yoxdur. Derəm, yaxşı o da yoxdursa, 3-cü qaydamız nə idi? Əsas söz mübtədadadsa, mübtədana uyğunlaşdırılıq çıxıb gedir. Sizin mübtədanız nədir? This machine This machine əvəz eləyirsiz avtomatik bunu şəxs əvəzinə çevirirsiniz. Deyir bu maşınə, bu maşın, yəni indi aparat. Görürəm ki təkdədir də. Söz də dedim ki təkdə olanda ingilislərdə mütləq şəxs önəmli olur. Yəni qadındır, kişidir, canlıdır, cansızdır mütləq önəm daşıyır. İndi this machine nədir? Cansızdır maşınə və təkdədir. Cansız təkdə olan hər bir şey itdir. Təkdədirsə cansızdır, təkdir, itdir, itlə də nə uyğunlaşacaq? İtsal fuyğunlaşacaq. Aydınımı? İndi e, gəlin başqa bir e, əvəzi növünə keçək. Görə bilmirəm. Burda başqa e, də testlərdə əvəzi varmı ya yoxmu? Deyə burdadır. Tamamilə baxıram, əvəzlikdir. Baxıram əvəzliyə. Görürəm ki, nöqtə 1-ci cavablara baxıram, görürəm may mütləq 1-ci əvəzliyi beyninizdə canlandırın. May, may yəli əvəzlidir, may müstəqildir, mi obyektdir. Testlilər müstəqillərdir. Yo, yəli idi. İt həm obyekt ola bilər, həm şəxs ola bilər. İndi yadıma düşür ki, müəllim nə demişdi? 1-ci həmişə nəyi yoxla? Yəli əvəzliyini yoxla. Yerə müəllim demişdi: "Yəliyəvəzi necə yoxlayırıq?" Yəliyəvəzi deyir ki, nöqtələrdən sonra isim gəlməlidir. Məndə də baxıram, nöqtələrdən sonra isim gəlir. İsim gəlirsə ya yəliyədir ya işarədir. Mənimdə də cavabımda yəliyəlik variantları var. Müstəqilləri atıram, obyektə atıram, 2 dənə yəliyəvəziyə olan cavabımı saxlayıram. Təbii ki, birinci tərəfin yəliyə olması nəzərdə tuturam. Ya adı ya da c. İndi gələy görə ikinci tərəfə baxın. İkinci tərəf müstəqildirmi, yəliyədirmi? İndi ya müəllim demişdi ki, yəli əvəzlinin özəlliyi nədir? Özündən sonra isim gəlməlidir. Amma müstəqil əvəzlinin özün müstəqil cəhət odur ki, özündən sonra isim gəlmir, amma qabaqda da hansız əşyadan nədənsə söhbət edilir. Görürəm nöqtələrdən sonra isim yoxdur. İsim yoxsa deməli yəli əvəzli ikinci tərəfdə ola bilməz. Əminsəniz ki, yoruzdu, birinci qayda olaraq cavab avtomatikal olduğu çıxır üzə. Amma birdən yenə ehtiyatla yoxlamaq istəsən, görsən ki, qabaqcıdan əşyadan danışır və imtahanda da hər cümləni mütləq şəkildə nəyə mənasən? tərcümələ nə mənasən. Deyir, I can't find my pencil. Mən öz qələmimdir tapa bilmirəm. Can you find me? Can you give me yours? Sən mənə özünkini verə bilərsən? Gördünüz, özünkini dəyənləni nəzərdə tutdur, yəni qabaqda danışılan pensil nəzərdə tutdur. Gördünüz, avtomatik imtahanda da belə şeylər düşür. Yiyəliyi zadı yoxluyursan, avtomatik poza çıxır. Sonra görək burada hansı əvəzli tiplərindən verib bizə. Hələ ki burada yoxdur. Burada baxın, baxın, baxın. Burada da yoxdur. Əvəzi 100% düşən tiplərdən biridir. Əvəzlisiz imtahan mümkünsüz bir şeydir. Burda var əvəzliyin, burda artıq samənidir. Yaxşı, burada samənində deyək, samla n-in özəlliyi nədir? 90% samla n-in gəlin özəlliyini bir dəfəlik deyim burada. Qoyuda keçsin. Əvəzlikdə samla n-i samdır, n-i çox böyük rol oynayır sam the n edi, node-u bir də evridi. Bu 4 dənə əvəzlik çox böyük bir rol oynayır imtahanda da. Sam deyir ki, bu sam n-i no evri, bu əvəzliklərin həm öz tək başına formaları var, tək. Bir də bunların həmçinin də toramə tipləri var. Toramə tipləri nədir? Yəni bunların üstünə bulan body sing birdə who sözləri əlavə olunur. Məsələn, olur somebody. Nə bilə? anybody, anyone, anything. Yəni bu sözlərinə tövmələr əlavə olunur. İndi uşaqları qoy çıxım, təzədən girin, sonra izah eləyim.